Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli körmeler. İstiklal kündülü haberlerimizi görüşmelerini karşılayalımız. Mən Abdullah Yalqın. Programımızda vətənimiz Şarkı Türkistan ve Dünya kün tertibindeki en mühim haberlerini huzurumla sunumuz. Qınamızda qıtınlar ekranımızda olsun. Şanghay Hemkarlıq Təşkilatı Kengişinin 23. qıtımlıq yığını ötküzüldü. Şanghay Hemkarlıq Təşkilatı'a Aza Devletler Başlıqları Kengişinin 23. qıtımlıq yığını 4. iyul Beycan'da sıllıq tariqide ötküzüldü. Şinhua agentliğinin 4. iyuldaki haberde bildirilmişçe, yığınğa Hindistan Başministeri Narendra Modi riyasetçilik kılgan bolup, Xitay rejimi reisi Xi Jinping'u sırlıq tariqide aza devletlerinin başlıqlarına söz kılgan. Xi Jinping yığında atılmış əsli vəzipini əsli saqlap zor tərəqiyyatını işqi aşırış temisi sözlügen bolup, aza devletlerini Xitay'nın rayondaki müstəbitlik ve terror siyasetine hemdemde buluşqa çağırıp, biz stratejilik alaqı ve maslişini küçeytip, ıxtılapını tügütüş üçün söhbətini təşəbbüs qilimiz. Rayonda yeni soğuk münasibetler uruşuğa kudrat qolu qılıdığan ve devletler otursa da tirkişini payda qılıdığan taşqi küçlerge karşı huşarlıqını östürüşümüz, herkandaq bir devletnin içki işlerimizga arlaşışı ve herkandaq sebep bilen renglik inqilab qozıqışıga qat'i karıştırışımız kerekte bildirilgan. Bu qıtımlıq yığında Kazakistan Prezidenti Qasım Jomart Tokayev Şanghay Hemkarlıq Təşkilatı Devlet Başlıqları Kengişinin reislik vəzifesini tapşırıp alğan. Xitay Uyğur tili yazığını çekleş cinayetini yana inkar qıldı. Xitay mütəxəssisi Birleşken Devletler Təşkilatı 53. qıtımlıq kişilik hüquq yığınında Xitay rejiminin Şarkı Türkistan'da icra qılıvatqan Uyğur tili yazığını işiltişini çekleş cinayetini yana inkar qılışqa urundi. Şinhua agentliğinin haberde bildirilmişçe, atılmış Şinjiang Üniversitesi Xitay Til Edebiyat İnstitutu Xitay Til Fakültetinin muavin müdiri Jiang Dunke 3. iyul Birleşken Devletler Teşkilatının 53. qıtımlıq kişilik hüquq yığınına münasibetlik bir qıtımlıq faaliyeti yalğan guvahlıq berip, Şinjiang köp milletlik rayon, her xil milletlerinin tilleri kündülük turmuşta işiltildi deb bildirilgan. Bildirilmişçe, Xitay'nın atılmış kişilik hüquq tədqiqat cemiyeti 3. iyul Cenve'de Şarkı Türkistan meselesi de xalqara cemiyetinin közünü boyaş üçün Xitay'nın kişilik hüquq hukumi ve emeliyeti temizli kuşumcu faaliyet ötküzgen. Faaliyeti söz kılgan Jiang Dunke, Xitay devlet ortak tili yazığı işiltişini zor küş bilen ilgiri sürdü ve kalıplaştırdı. Şunun bilen bir vaqtta barlıq milletlerinin öz tili ve yazığını işiltiş ve terakki kıldırış erkinlikini qoğdaydı. Asallıq milletlerinin tili, ədliye, hükümet, maarif, akbarat ve neşriyat, radyo, televiziya, tor ve ictimai alaq sahalarda keng işiltildi deb bildirilgan. Şundaqlı Xitay rejiminin Moğol, Tibet, Uyğur, Kazak ve Kırgız yazıqlarının kodlanğan hərif belge toplumi, konupki tahtisi ve xat nusqısının devlet ölçümünü bekitkenliki ve herxil tetkikatlarını elip barğallıqı haqqıda carsalgan. Halbuki Xitay akbarat vasıtlarının haberlerdi mi Xitay'nın Şarkı Türkistan halkının kimliki ve medeniyetini yoktuş, asimilasiya kılış üçün yıkınkı yıllardan buyan zor güç sarıp kılıp Uyğur dil dərslikini əməldən kaldırıp Xitay dilini özləşdiriş terror siyasetini məcburi icra kılıp atkallıqı bu haqda təqdirləş yığını ötküzüp Xitay dilini umumlaşdırışta aldıdı mangan rayonlarını mükafatlıqallıqı ilgiri sürülgən idi. Şunlıqlı Xitay'nın Şarkı Türkistan halkıya irqi qırğıncılıq yürgülüş cinayeti haqqıda tayyarlanğan dokulatlarda mı Xitay rejiminin 2017 yılı Şarkı Türkistan halkını keng kölemlik kolgu ilişki başlığanlıqı bu vahşiylikning Uyğur ösmürlerge körüstüdüğün təsirden endişe kılınıvatqanlıqı mütəxəssislərinin bu doğrusudu pakitlerini otturgu çıkarğanlıqı Xitay'nın Uyğur ösmürlerine ata anısının uzak müddet mecburi ayırıp yataklık mektəblərge əvətkərlikini onlarının öz anıtıldı sözləş ve bilim ilişiği ruhsat kılınmaydıgan maarif sistemisi de üsüp yitilvatkanlıqını aşkarlıqan idi. Şarkı Türkistan'ın növettiki vaziyeti haqqıdaki bu paketler mezkur atılmış mütexassis Jiang Dunke'nin BDT kişilik hüquq yığında kılgan sözlerinin xalqara cemiyetine aldaştığın başka narsa emeslikini körüstüp vermekte. İran Şanghay Hemkarlıq Təşkilatı'a resmi əza devlet buldu. Şanghay Hemkarlıq Təşkilatı'a əza devletler başlıkları kengişinin 23. qıtımlıq yığınında İran resmi əza devletliki kubul kılıngan bulup, bunun bilen Şanghay Hemkarlıq Təşkilatı'a əza devletler 9'u köpeydi. Xitay Xalq Toğrı'nın haberde bildirilmişçe 4. iyul sıllıq tariqide ötküzülgen Şanghay Hemkarlıq Təşkilatı başlıkları yığınında
Əza dövlətlərinin başlıqları İranın Şanxay Həmkarlıq Təşkilatı'nı rəsmi əza dövlət bolğanlıqını qarşı aldığanlıqını və Belarusiyanın Şanxay Həmkarlıq Təşkilatı'nı kiriş tərtibini tizdin tamamlaşını ümit qıldığanlıqını bildirişken. Yığında hər qaysı dövlət əməldarları Şanxay Həmkarlıq Təşkilatı'nın üzlüksüz tərəqqi qılıb zoruyub, xalqarada təsir küçü üzlüksüz eşib, inaq qoşundarçılıq dostluğunu çoğunqırlaşdırğanlıqı, əza dövlətlərinin ortaq mənfəətini qoğdaş, rayon və dünyanın uzaqçı tinişliqi və muqumluqını ilgiri sürüş, ortaq tərəqqiyatqı türtkü buluş üçün tökp qoşub, öz ara hürmət qılıdığan, adil, haqqani, həmkarlaşıb, ortaq payda alıdığan yeniçi xalqara münasibət ornatışının ülgisiga aylanğanlıqı haqqıda jar selişqan. Başlıqları yığını diyene, Belarusiyanın Şanxay Həmkarlıq Təşkilatı'nı kiriş məcburiyeti doğrusudaki əzlətmi imzalanğan. Şanxay Həmkarlıq Təşkilatı 2001-ci ili qurulğan bolup, Xitay, Rusiya, Qazaqstan, Qırğızistan, Tacikistan və Özbekistandan ibarət 6 dövlət qurğuçu əzadır. 2017-ci ili Şanxay Həmkarlıq Təşkilatı tunca qetim əza köpəytib, Hindistan və Pakistanğa əza dövlətlik urnu bərgən. 2022-ci ili 9-cu ayda Şanxay Həmkarlıq Təşkilatının Səmərqənd başlıqlar yığınıda İranın təşkilatqı kirişi doğrusudaki əslətmini imzalıqan, həm Belarusiyanı əza dövlətlikki qubul qılış tərtibini başlıqan. Malayşiyada 5-ci iyul ürümçi qırğınçılıqı münasibeti bilən namayış ötküzüldü. Malayşiyadaki Müslüman Yaşlar Hareketi abim 5-ci iyul ürümçi qatli ami münasibeti bilən Xitayının Malayşiyada duruşluq əlçixanası aldıdı namayış təşkilledi. Növbette Malayşiya xalqı Şarqı Türkistan davasını yıqından qollavatqan Malayşiyada tunulğan Müslüman Yaşlar Hareketi abim təşkilatı 5-ci iyul ürümçi qırğınçılığının 14 yıllıqını xatırlaş günüdə Malayşiyada duruşluq Xitay əlçixanası aldıdan Şarqı Türkistan davasını qollab namayış qılğan. Abimnin muavin reisi başçılığıdaki bir grupa Kuala Lumpur'da duruşluq Xitay əlçixanası aldıda Uyğurlarını qollab, Xitayının bundan 14 yıl ilgiri ürümçide Uyğurlarını qattıq bastırğanlıqıga və hele hem devam qılıvatqan irqi qırğınçılıq cinayetlerge narazılıq bildirgen. Faaliyet ahırda Xitay əlçixanısıgı narazılıq mektubu sunulgan bolup, mektubda Xitayını Şarkı Türkistan'da Uyğur ve başka Türkiye milletlerge karşı icra kılıvatkan terör siyasetini toxtışqa, kişilik hukuki, yaşaş hukuki, dini erkillik hukukuğa hürmet kılış ve qoğdaşqı çakırgan. Dünyanın her qaysı jaylarda ürümçi qırğınçılığı xatırlandı. Dünyanın her qaysı jaylarda yaşayatkan Uyğurlar her yıl qadak 5-ci iyul ürümçi qatli amini namayış ve başka faaliyetler bilen xatırladı. Cümleden Şivisiya Uyğur Mağrib Uyuşmasının təşkilleşi bilen Xitayının Stokholm'daki əlçixanası aldıda 5-ci iyul ürümçi qırğınçılığının 14 yıllıqını xatırlab namayış ötküzüldü. Namayışta Xitayının 2009-cı ili 5-ci iyul ürümçide icra qılğan qallıq qırğın qılış, kəng köləmdə qolğa iliş cinayetleri əsləb ötülgəndən başqa, Xitayının hele hem Şarkı Türkistan'da icra qılıvatqan irqi qırğınçılıq cinayetlerine karşı narazılıq bildirildi. Bundan başqa 4-cü iyul Xalqara Şarkı Türkistan Təşkilatlar Birlikinin Ankara'daki vekili Abdülhamid Pamir'nin riyasetçilikide Ankara'daki New Park Mihmanxanası'da muhbirlarını kütüb eliş yığını ötküzüldü. Yığında sahip qıran Strategiya Tədqiqat Mərkizinin müdiri Dr. Fatih Koca oğlu, Strategiya Mütəxəssisi Dünya Uyğur Qurultayı Muavin Reisi Dr. Erkin Ekrem ve şair yazıcı mühterem Şahin Qatarlıqlar ayrım ayrım söz kıldı. Şundaqlı 5-ci iyul Ankara'da Dünya Uyğur Qurultayı Vakfı, Uyğur Akademisi Vakfı, Amerika'daki Uyğur Hareketi Təşkilatı, Uyğur Tədqiqat Mərkizi ve Şarkı Türkistan Tədqiqat Vakfı'nın ortak hemkarlığı bilen muhbirlarını kütüb eliş yığını ötküzüldü. 5-ci iyul yine Amerika paytaxtı Washington'daki Capital Reflect'in kölü boyuda ve Washington'daki Xitay əlçixanası aldıda birli vaqtda 5-ci iyul ürümçi qırğınçılığı münasibeti bilen Xitayğa qarşı narazılıq namayışı ötküzüldü. Capital Reflect'in kölü boyudaki namayış resim körgazmesi tariqisi ötküzülgen bolup, bir gün devamlaşkan körgazmede caza lagırıdaki Uyğurnun suretleri dikkat qozgıgan. Namayışkı Washington şehri, Virginia ve Maryland ştatlarda ulduruşluq Uyğur cemaatinin bir türküm kişiler ve lagır şahitleri katnaşkan. Şundaqlı Kazakistan ve Kırgızistan'daki Uyğurlar mı ürümçi qırğınçılıqını xatırlaş mürasimi ötküzgen. 9-cı ile 5-ci iyul ürümçi qırğınçılığını xatırlab ötdük. Gollandiyadaki otur məktəblərdən yanfon çəkləndi. Gollandiyada tuluqsız və tuluq otur məktəblərdə yanfon, taxt kompüter və əqli iqtidarlıq qol saatlarını sınıfqa elib girişini çəkləş qərar qılındı.
Gollandiyada tuluqsiz ve tuluq otur mektəblərdə yanfon, taxt kompüter ve aqli iqtidarlı qol saatlerini sınıfqa elib girişini çəkləş qarar qılındı. Türkiye Avası Radyosu xəbirdə bildirilişcə, Gollandiya hükümeti tuluqsiz ve tuluq otur mektəblərdə yanfon, taxt kompüter ve aqli iqtidarlı qol saatlerini sınıfqa elib girişini çəkləş tuğrusuda qarar çıxardı. Bu axtiki yazın bayanatta Ma'arif, Medeniyet ve İlim Pen Ministerliğinin Ma'arif sahasındaki organlar bilen birlikte makullagan kararıga asasen tuluk ve tuluk otur mektəblərinin sınıflarda yanfonun çekilindiğallığı bildirildi. Bayanatta telefon işletişinin okuqucularının dikkatini çatıdığallığı ve ügünüş iktidarını acizlaştırdığallığı sebepeden mezkur kararının çıkarılığallığı aqli iktidarlıq saat ve taxt kompüterlerinin mu çekiləş dairesine kirgüzülgenliği bildirildi. Bayanatta bunun din kiyin TikTok sillerini körüş, savaqdaşlarga kısqı uçur yollaş ya ki Snapchat'te resim hem bəhərləşki bolmaydı deyilgən bolup, bu belgelemenin üniversitelerini öz içiga almaydıqanlıqı uxturuldu. Bayanatta telefonunu çekiləş kararını yoluqı koyuşunun mektep idare heyeti, okutukçular, ata-anılar ve okuqucularga kaldırılganlıqı əskertildi. 2024 yılı 1 yanvardan itibaren icra kılınışı başlandıgan belgelemenin, eğer 2023 yıldan 2024 yılı geçip olgan okuş mevsimi ahırda kütülgen neticege erişelmese, zorur tepilganda onu kanuni belgelemege aylandırgalı buluduganlıqı uxturuldu. Xitay qattıq ıssıqqa duş keldi. Xitay 1961 yıldan buyanqı en ıssıq küllərini başdan keçirmekte. Türkiye Avaz Radyosu xəbirde bildirilişçe CNN kanalının xəbirde yığınqı 6 ay içinde Xitayda hava temperaturasının intayın yuqarı bolğanlıqı bildirildi. Xitay Dövlətli Klimat Mərkizinin bayanatıda bildirilişçe bu yıl Xitay aldıngı yılğı seleştirganda texamı küçülük 4 ıssıq hava dolqunuğa duş kelgen. Temperatura utri hesap bilen 35 Celsiya gradusqa çıkıp 1961 yıldan buyanqı en qattıq ıssıq yüz bergen. Xitayning şimalida bazı günlerde hava temperaturası 40 gradusdan eşip ketgen ve 200 milyondan artıq kişi iğir təsirge uçurgan. Xitay Meteorologiya İdarisi qattıq ıssıqning El Nino havarayı hadisesi bilen münasibeti ikenligini şunu yazdı Xitayın janubida höl yığın köpeyip şimalda bolsa kurgakçılık yüz bergenligini aytgan. Xitayning şimalida temperaturining teximi örleydiganlığı mölçerlenmekte. Xitayning g'arbi janubida bo'lsa, yaqinqa 50 yildan buyonqi eng iğir kelkun apeti deb ta'riflangan apet sebebiden 10 mingdan ortiq kişi uy makallaridan ayrılıp qalgan. Kelkun apetida taxminan 70 toralg'u örilib tushgan. Dastlabki mölçerlerge asaslanganda Xitayga az degende 79 milyon dollar ziyan bo'lgan. Xitay kelkun apetida hozirga qadar adam ölüş hadisi ko'rilmaganligini ilgari sürmekte. Hürmetli görmelerimiz, şuna kılı bugünkü haberlerimiz müşerde ahırlaştı. Etki programımızı görüşürüz. Aman boğayızlar. Selamun Aleyküm ve Rahmetullah.